Salam, hər vaxtınız xeyir olsun. Yeni nəşr olunan 7-ci sinif riyaziyyat dərsliyindən 71-ci səhifəni açırsınız. Bu səhifədə 70-ci səhifədən qaldığımız yerdən davam edirik. Əvvəlcə sizə hazırlığımızla bağlı qısa bir məlumat vermək istəyirəm ki, əgər siz bizim hazırlıqlarımıza qoşulmaq istəyirsinizsə, bunun üçün 077-325-70-77 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Hazırlığımızın, yəni video dərslərlə hazırlığımızın aylıq ödənişi 15 manatdır. Hazırlığa daxildir Namazov və Demin izah. Yəni dərslikdən əlavə, belə deyək də, məsələn 7-ci sinifdə həm köhnə, həm yeni dərsliyin izah verilir. Amma ümumilikdə bizim hazırlıqlarımız əhatə edir 5-ci, 6-cı, 7-ci və 8-ci sinif şagirdlərini. Yəni bu şagirdlər üçün əgər siz video dərslərlə hazırlığa qoşulmaq istəyirsinizsə, bu nömrə ilə əlaqə saxlayın. Və hazırlığa daxildir dərsliyin izahı. Məsələn, siz tutaq ki, 7-ci sinif dərslərinə qoşulmuşsunuzsa, siz belə deyək də 2x2.az saytında istədiyiniz qədər 7-ci sinif dərsliyinin izahını izləyə bilirsiniz. İstədiyiniz qədər Namazovun və Dimin izahını izləyə bilirsiniz. Yəni bizim ödənişli dərslərimizdə həm Namazovun, həm də Dimin ətraflı şəkildə izahı verilir. Əgər siz bizim dərslərimizə qoşulsanız, onların da ətraflı video izahını əldə etmiş olursunuz. Belə, keçək 20-ci sualdan tapşırıqlarımıza başlayaq. Deməli, çalışma nömrə 20-də yazır ki, A bəndində eyni düz xəttə perpendikulyar olan iki düz xəttin qarşılıqlı vəziyyətini müəyyən edin. Bax, nə deyir burada? Bir dənə düz xətt çəkəcəm. Bu bizim A düz xəttimiz. Deyir, eyni bir düz xəttə, yəni ki, tutaq ki, A düz xəttinə perpendikulyar olan iki dənə düz xətt. Yəni ki, bu A-ya perpendikulyar iki dənə düz xətt çəkəcəm. Bax, birinə deyirəm B, birinə deyirəm C. Bax, A, daha doğrusu B A-ya perpendikulyardır, C də A-ya nədir? Perpendikulyardır. Perpendikulyar işarəsini qoydum. Bəs B ilə bu B ilə C öz aralarında nə olacaq? Baxın. Bu da 90-dır, bu da 90-dır. B ilə C-nin bu A kəsəni ilə əmələ gətirdiyi bunlar nədir? Daxili bir tərəfli bucaqlardır da. 90 ilə 90. Cəm nə eləyəcək? 180. Deməli, daxili bir tərəfli bucaqların cəmi 180-dirsə, deməli, B ilə C bir-birinə nədir? Paraleldir. Yəni ki, artıq burada yadımızda saxlayırıq ki, eyni düz xəttə perpendikulyar olan iki düz xətt nə olmalıdır? Bir-birinə paralel olmalıdır. Yəni, onlar öz aralarında paralel yerləşəcək. A-nı yazdıq, indi gəlin B-yə baxaq. Deyir ki, eyni düz xəttə paralel olan İki düz xəttin qarşılıqlı vəziyyətini müəyyən edin. Bax, eyni bir düz xətt. Məsələn, A düz xətti. A düz xəttinə paralel olan bir B düz xətti çəkəcəm. Bir də C düz xətti çəkəcəm. Bax, bu A düz xətti bizim ümumi düz xəttimiz idi. Bu A düz xəttinə paralel iki dənə neynədim? Düz xətt çəkdim. Baxın, gəl mən belə çəkeyim xətti, ən yaxşısı. Biraz aşağıdan çəkəcəm. Bax, bu B-dir, bu da C-dir. Bax, biz bilirik ki, B-də A-ya paraleldir. C-də A-ya paraleldir. Biz indi B ilə C-nin qarşılıqlı vəziyyəti müəyyən etməliyik. Biz onsuz da bilirik ki, bir qayda olaraq bilirik ki, yəni eyni düz xəttə, yəni ki, B-də C-də eyni bir düz xəttə, yəni A-ya nədir? Paraleldir. Deməli, onlar öz aralarında bir-birinə paralel olmalıdır. Gəlin bunu sizə ispat edək. Baxın, tutaq ki, bu bizim təzədən çəkəcəm şəkli, sizə başqa cür göstərəcəm. Tutaq ki, bu bizim A düz xəttimizdir. Bu bizim B düz xəttimizdir. Bizim bu da ki, məsələn, C düz xəttimizdir. Hansı ki, əksin fərz edirik də, məsələn, biz onsuz da əvvəldən bilirik ki, B-də, C-də, A-ya paraleldirsə, deməli, B ilə C öz aralarında paraleldir. Gəlin bunun əksini fikirləşək. Deyək ki, məsələn, B də A-ya paraleldir.
S də A-ya paraleldir, amma ki B və S kəsişirlər, bir nöqtədə kəsişirlər. Bunlar paralel deyillər. Əksin fərz edirlikdə, tutaq ki, kəsişdilər M nöqtəsində. Bax, biz bilirik ki, düz xəttin, məsələn, A düz xəttinin üzərində olmayan bu M nöqtəsindən A-ya yalnız bir paralel düz xətt keçirmək olar. Bu aksiomdur, düzdür? Biz bunu dəqiq bilirik ki, mən M-dən A-ya ancaq bir dənə paralel keçirə bilərəm. Amma M-dən keçən bu B düz xətti də güya A-ya paraleldir, S düz xətti də güya A-ya paraleldir. Ziddiyyət alındı. Deməli, bizim əvvəldə etdiyimiz fərziyyəmiz, hansı ki fərz etmişdi ki, B ilə S bir nöqtədə, hansı ki M nöqtəsində kəsişir, bizim bu fərziyyəmiz doğru deyil. Yəni, necə yerləşirlər onlar bir-birinə? Paralel yerləşirlər. Bu da oldu B bəndi. İndi gəlin C bəndini yazaq. C-də deyir ki, eyni düz xətti kəsən iki düz xəttin qarşılıqlı vəziyyətini müəyyən edin. Eyni düz xətti kəsən, məsələn, bir dənə A düz xətti çəkəcəm. Bu mənim eyni, bu demir eyni düz xətti, məsələn, bu olsun A. A düz xəttini kəsən iki düz xəttin. İki dənə düz xətti çəkəcəm, hansı ki, ikisi də A-nı kəssin. Aha. Bu B olsun, bu da C olsun. Bunların bir qarşılıqlı vəziyyəti müəyyən edin. Bunlar əslində bir nöqtədə kəsişə də bilərlər. Məsələn, bax, bu şəkildə yerləşirlər. Bir nöqtədə kəsişirlər də. Yəni, B də A-nı kəsir, C də A-nı kəsir. Amma ki, kəsişməyə də bilərlər. Paralel, yəni, paralel də yerləşə bilərlər. Bu mənim A düz xəttim, bu B düz xəttim, bu da C düz xəttim. Bax, B ilə C burada məsələn paralel yerləşirlər bir-birinə. Amma B də A-nı kəsir, C də A-nı kəsir. Amma burada B ilə C bir nöqtə kəsir, amma B də A-nı kəsir, C də A-nı kəsir. Yəni, burada paralel də yerləşə bilərlər, kəsişə də bilərlər. Yəni, burada bir problem yoxdur. 20-ci tapşırığımızla işimiz bitdi. Keçək növbəti 21-ci tapşırığımızı yazaq. Amma 21-ə keçməzdən öncə bu yadda saxlayını sizə izah etməliyəm. Deyir ki, yadda saxlayın. A, B-yə paralel olduqda növbəti düsturlar doğrudur. Düzü mən bunları əzbərləmirəm. Həmişə belə tapşırıqlar çıxanda, yəni öz bildiyim qayda ilə, öz bildiyim yollarla gedirəm. Məsələn, öz bildiyim yollarla dediyim, elə bu düsturları özüm alıram da. Bu düsturları almaq elə də çətin bir şey deyil. Məsələn, baxın. Deyir ki, bura Y-dir. Gəlin, bunu qara ilə yazaq. Deyir ki, bura Y-dir. Bura X-dir. Burada Z-dir. Sən deyir, ispat elə ki, X bərabərdir. Daha doğrusu, ispat elə demirik. Yəni, prosto biz özümüz ispat edirik də ki, buradakı X niyə Y-lə Z-in cəminə bərabər? Niyə bu olur? Baxaq da. Bax, mən bu xətti uzadıram. Bu xətti də uzadıram. Uzatdım. A ilə B paraleldə axı. Bu düz xəttdəki paralel düz xəttlər nəyinə də kəsdi. Daxili çarpaz bucaqlar bərabər olmalıdır. O Z-dirsə, bu da olacaq Z. Düzdür. Bəs bura nədir? X-ın qonşusu. Yəni, 180 çıx X. İndi baxırıq, bax, bu üç bucağa. Bax, için ştirikləyəm, sonra siləcəm. Bu üç bucağa baxırıq. Bu üç bucağın daxili bucaqlarından biri Y-dir. Biri Z-dir. Biri 180 çıx X-dir. Bunların cəmi nə olmalıdır? Təbii ki, 180 olmalıdır. İndi hər tərəfdən bu 180-ləri aparıram. Mənfi X-i də o tərəfə keçirirəm. Olur müsbət X. Yəni, nəticədə bərabərliyin sağ və sol tərəflərinin yerini dəyişsəm, X bərabər Y plus Z alınır. Yəni, bunu almaq görsünüz, elə də çətin bir şey deyil. Çox asandır. Elə bunun hardan gəldiyini biləndən sonra əzbərləmədən özü sizin yadınızda qalacaq. Məsələn, bu birisini də gəlin baxaq. Bunlar hamısı rahatdır. Əsas başa düşün. Müxtəlif cür qarşınıza çıxa bilər. Əsas başa düşün. Başa düşdükdən sonra əzbərləməyə heç ehtiyac qalmır. Deməli, bax, bu Y-dir, bu X-dir, bu Z-dir.
Göstərməliyik ki, bu bərabərlik doğrudur. Yine bak buradan bir xətt çəkəcəm. Elə bil ki, bu A'nı da uzadacağım, B'ni de uzadacağım. Bu çektiğim xətt olsun S düz xətti. Bax, A ile S paraleldi. Mən elə bil ki, A'ya paralel S düz xətti çektim. İndi S düz xətti A'ya paraleldirsə, yəni A ile B de bir-birinə paraleldi, deməli S de B'ye paralel olacaq da. İndi baxın, A ile S paraleldi. Bu da ki, kəsəndir. Bu y-dirsə bu nə olmalıdır? Daxili bir tərəfli bucaqların cəmi 180 olmalıdır. Y-lə nəyi toplasam 180 eləyər? O dediyim nəyini tapmaq üçün 180-dən y-ni çıxarım. Məsələn bu 30-dursa bu olacaq 150. Necə tapdım? 180-dən 30-u çıxdım. İndi bu y-dirsə bura olacaq 180 çıx y. Bax bu birisində də həmçinin B ilə C paraleldirsə, bu Z isə daxili bir tərəflərin cəmi 180 olmalıdır. Bu olacaq 180 çıx Z. İndi baxın. Bura bütöv ne edir? Açıq bucaq. Yəni 180 çıx y üstə gələ. Bax bu ortadakı, yəni x üstə gələ. Bax buradan bura. Yəni 180 çıx z. Bütün onların cəmi 180 olmalıdır. Bax bunların cəmi 0 edir. 180 çıx y üstə x çıx z bərabərdir 0. Daha sonra gəlin buradakı kimi, bax, x-i bir tərəfdə saxlayaq, qalanlarını keçirək növbəti tərəfə, daha doğrusu sağ tərəfə, növbəti tərəf nə idi? Mənfi y-i o tərəfə keçir müsbət, sonra mənfi z-i o tərəfə keçir müsbət, 180 müsbət o tərəfə keçir mənfi. Həqiqətən də x bərabər y-i plus z minus 180 almış olduq. Növbəti şəklə baxaq. Bu şəkildi sizə göstərəcəm. Bax, burada da. Nə edirik? Deməli, gəlin buradan bir dənə xət çəkək. Necə xət çəkirəm? B-yə də, B-yə paralel düz xətə çəkəndən sonra avtomatik O, həm də A-yə paralel olur. Məsələn, bu C-dir. C, B-yə də paraleldir. C, A'ya da paraleldir. Aydın məsələdir ki, A'la da B bir-birinə öz aralarında paraleldir. İndi bu kəsəndirsə, kəsəndirsə. Düzdür. Hətta belə eləyə bilərik. Bax, bu B ilə C paraleldir axı. Bax, B ilə C paraleldir. Düzdür. Bu da ki, kəsəndir. Bayaq dediyimiz kimi, daxili bir tərəflərin cəmi 180 olmalıdır. Bu 30 olsaydı, bura olacaqdı 180 çıx 30, yəni 150. İndi bura y-dir, bura olacaq 180 çıx y. İndi fikir verin. A ilə C düz xətlərinin kəsəni, bax bu düz xətdir. Bu x ilə daxili bir tərəfi olamayacaq, bax budur. Bu da ki, Z ilə, Z ilə 180 çıx y-in cəmidir. Bu daxili bir tərəfləri toplasam 180 etməlidir. Bunların cəmi 0 edəcək. X-i burada saxlasam, mənfi y o tərəfə keçir müsbət, müsbət z o tərəfə keçir mənfi. X bərabərdir y-in minus z-də. Görsünüz, bax, hamısını özümüz tapdıq. Heç əzbərlənməyə ehtiyac yoxdur. Yəni, düsturların hardan gəldiyini bildikdə. İndi gəlin tapşırıqlara baxaq. 21-ci tapşırığı artıq rahat şəkildə bilirik də bu x bərabər y plus z hardan gəldi. Rahat şəkildə eləyərik, bax, bu ortadakı x bundan bunun cəmidir. İndi bu 46-dakı görsünüz 45-in A bəndində uyğun şəkildir. Mən bu x-i tapmaq üçün burada deyir ki, A ilə B bəndində verilmiş x-i tapın. Yəni, deyir ki, şəkil 46-nın A və B bəndində verilmiş A və B düz xətləri paraleldir. Sən x-i tap. Yəni, bu, bax, bu şəklə uyğunlaşdıracaq da bunu. İndi ortadakı x nəyə bərabər olmalıdır? Y-lə x-in, yəni 20 ilə 30-un cəminə. O da nə eləyəcək? 50 dərəcə. Bu A bəndi. Bəs B bəndi? Bax, B-dəki bu şəklə uyğundur. Bax, bu ortadakı x, yəni bu ortadakı x nəyə bərabərdir? Y, y hardadır? Bax, burada. Burada y hardadır? 140. Sonra üstə gəl z. Z hardadır? Bax, burada. 110.
çıxsın 180. O da bərabərdir. Deməli, 140 ilə 110 toplasam 250. dən 180-i çıxsam 20 50 70 dərəcə salam. 21-ci tapşırığımız bu qədər tez bitdi. Niyə tez bitdi? Çünki əvvəlki üsturların üzərində çox dayanmışdıq. Məsələn, onların üzərində çox dayanmasaydı bu da gec bitəcəydi. Çalışma nömrə 22-yə baxırıq. 47-nin deyir ABC bəndində AB ilə CD düz xəttləri paraleldir. Yəni bunun olduğu məlumdur. Məhsul bucaqları tapın. Aha. Məsələn 47-ni biz nəyə uyğunlaşdıracağıq? Bax 47-ni. 47-də bax dedik ki, bu ortadakı x y-nə z-in cəmidir. Yəni bu ortadakı y qırağdakıların, yəni 25-nə nəyin 65 çıx y-in cəmidir. Düzdür. Mənfi y bura gəlir, olur müsbət y. Burada olur 2 dənə y bərabərdir. 25 ilə 65-i toplasam 90. 2 dənə y bərabərdir 90-a. Y bərabərdir nəyə? 45-ə. Məhsulumuzu bu qədər sadə bir şəkildə tapdıq. İndi gəlin B bəndinə baxaq. Bax mən B bəndini nəyə uyğunlaşdıracağam? Bax bunu uyğunlaşdırırıq da. Bax buradakı x, yəni bax buradakı x nəyə bərabər olacaq? Bu kör bucaq, yəni 118 dərəcə çıxılsın, bax bu z, yəni 23 dərəcə bərabərdir. Deməli, 8-dən 3 çıxanda 5, 11-dən 2 çıxanda 9. Bir dəqiqə, 98. 108, 108. X-imizi 95 tapdıq. C bəndinə baxaq. Aha. Bax, gəlin C bəndinə. Bax, C bəndinə baxıb çaşmayın. Bax, ona görə deyirəm ki, düsturları əzbərləməyin. Düsturların hardan gəldiyini bilin ki, sabah qarşınıza başqa cürəsi çıxanda deməyin ki, ayaq görürsün hansı düsturuydu bu. Bax, gəlin bunun C-sini mən sizə ətraflı izah edeyim. Bax, hansı düz xəttlər paraleldir? AB ilə bundan C-dir. Bax, bu. Düzdür, bunlar paraleldir. Üzr istəyirəm. deməli, baxın. Mən bunu beləcə uzatdıqda. Hə, buna uyğunlaşır bu. Ətraflı izah edəcəm bunu sizə ki, çaşmayasınız. Bax, bunu uzatdıqda kəsənimiz olur nə? B-də, düzdür. Bax, bu B-də olur kəsən. Daxili bir tərəfli bucaqların cəmi nə etməlidir? 180 etməlidir. Onda bax, bura nə olacaq? Bura. Mən bunu oxla göstərəcəm belə. Bura olacaq 180 dərəcə. Məsələn, deyək ki, bax, bura 30-dur. Onda bura olacaq nə? 150. Hardan tapdım? 150-dən buradakı bucaq, yəni 30-u çıxdım. İndi mən, üzr istəyirəm, 150-dim. 180-dən oradakı bucağa çıxdım. İndi mən də 180-dən çıxacağım buradakı bucağı. Yəni, 4A çıxılsın 10. Yaxşı, çıxdım. Bax, mən elə bil ki, bu 3 bucağın daxili bucaqlarından istifadə edəcəm. Bu 3 bucağın daxili bucaqlarından biri neçədir? 2A. Bax, biri 2A-dır. 2A. Digəri, bax, bu qeyd elədiyim. Yəni, 180 çıxılsın. 4A çıx 10. Bəs digər daxili bucaq bu nədir? Əlbəttə ki, 6A çıx 50-nin qonşusu. Məsələn, 30-un qonşusunu tapmaq üçün nə edirəm? 180-dən 30 çıxaram. 50-nin qonşusunu tapmaq üçün 180-dən 50 çıxaram. Deməli, mən 6A çıx 50 dərəcənin qonşusunu tapmaq üçün 180-dən bu bucağı taparam. Deməli, bu bucaq olacaq 180 çıxılsın bu. Yəni, 180 çıxılsın
6 A çıxılsın 50 dərəcə. Bax, bu üç bucağın daxili bucaqlarıdır. Bu, bu, bir də bu. Bu üç bucağın daxili bucaqlarının cəmi, yəni üç bucağın daxili bucaqlarının cəmiyyəndə, yəni 2 A, üstə gələk 180 çıxaq, 4 A çıx 10, bax bu. Üstə gələk bu bir C, yəni 180 çıx 6 A çıx 50. Daxili bucaqları cəmləyəndə 180 etməlidir. Gəlin, sadələşdirib buradan A-nı tapaq. Bizə demir, məçul, yəni məçul bucaqları tap, yəni məçul tap da. Məndəki nəyini edəcəm? A-nı buradan təyin edəcəm. 2 A üstə gələk. Deməli, hə, nəyə dayandım mən? Çünki məçul bucaqları deyil tapım. Mən bayaqları buradan Y-i neçə tapdım? Y-i tapdım. Səhv etmirəmsə, 2Y 70-90 tapdım da düzdür. Y-i təbər. Y-i 45 tapmışdım səhv etmirəmsə. Y-i tapandan sonra 65-dən buna çıxıb buradakı bucağı da tapmalı. Çünki buradakı bucağı da deyəcəm, bizə məçuldu. Əgər Y-imiz 45 idisə, ki 45 olmalıdır. 45 bərabərdir. 65-dən 45 çıxanı nə edir? 20. Hə, de burada 20. Burada məçul yox idi. Bir də x idi, x-i tapmışdıq. Burada da biz A-nı tapandan sonra bu məçul bucaqları, çünki A-nı bilmədiyimiz üçün nə bunu bilirik, nə bunu bilirik, nə də bunu bilirik. Bunların hamısını təyin edəcəyik. Gəlin A-nı tapaq. 180, mötərizəni açıram. Mənfi 4A, müsbət 10. Müsbət 180, mənfi 6A, müsbət 50, bərabər 180. Bunların cəmi 0 edir. Daha sonra, bir dəqiqə, 2A, ya da ki, belə eləyə, mənfi 4A, mənfi 10A eləyəcək, mənfi 4A, mənfi 6A, mənfi 10A eləyəcək, mənfi 10A müsbət ki, mənfi 8A, mənfi 8A keçir bərabərliyin o tərəfi nə olur? Müsbət 8A. 180 ilə, 180-lə onu toplayanda 190, 190-la da 50-ni toplasam, eləyəcək 240 və A da bərabərdir 240 bölək 8, yəni 30. Ha, biz A-nı 30 tapdıqsa, onda gəlin hamısını təyin edək. Bax, buradakı bucaqların hamısını təyin edək. A-nı içə tapdıq 30, yaxşı. Onda bu olacaq 2 vuraq 30, yəni 60 dərəcə. Bir dəqiqə, gələn biraz nazirləndirim. Hə, bu olacaq nə? 6 vuraq 30, 180, çıxılsın 50. Bir dəqiqə, 6 vuraq 30, 180 çıxılsın 50, 130 dərəcə. Bu da olacaq 4 vuraq 30, 120 çıxaq 10, 110 dərəcə. Belə, ümumilikdə 71-ci səhifədəki tapşırıqlarımızın izahları bu qədər oldu. Hələlik.